Nərimanov rayonu Tahir Həsənov adına 57 nömrəli tam orta məktəbin 5B sinif şagirdləri 2020-ci il 27 sentyabr tarixində başlamış Qarabağ savaşında şəhid olan həm vətənlərimizin, igid oğullarımızın xatirəsini bir dəqiqəlik sükutla anır. Uşaqlar, Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Amin. Gəlin sizinlə bir yerdə həm şəhidlərimizin əziz xatirəsinə, həm də bizim qazi və veteranlarımızın onların hörmətinə biz Azərbaycan Respublikasının dövlət himnini bir yerdə ifa edək. Hazır oluruq.